Hadisə Beyləqən rayonunda baş verib. Rayon sakini 31 yaşlı Nicat Əsədov yaxın qohumu 28 yaşlı Rahib Abbasının başına daş parçası ilə vuraraq qətlə yetirib. Faktla bağlı Beyləqən rayon prokurorluğunda cinayət məcəlləsinin 126.3-cü qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə cinayət işi başlanılıb. Nicat Əsədov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb olunub. İş üzrə zəruri istintaq hərəkətləri davam edir. Şamxalad Gözəlov, İlgiz Abdurrahmanlı, Dünya TV.